Bir de kızlarımız bürünç medalının sahibi idilər, bəli. İplə də məncə ola bilərdilər, amma görünür nələrsə yolunda getmədi, alınmadı. Ümid edirik ki, bu qrupda məhz 5 topla yenidən mükafatçılar sırasında görə biləcəyik qızlarımızı. Bizim gimnastları hər halda 5 iplə hərəkətlərdə, mən deyim ki, onların çıxışlarının yekunlarına əsasən tamaşaçılar da elə bir şövqlə alqışladılar ki və ümumiyyətlə onların kompozisiyalarına baxarkən belə bir təsəvvür yaranır ki, ən azı bürünç medal, bəli, mükafat kazanabilirler ama olmadı. Gümanımız doğru çıkmadı ve indi ise Bolgaristan komandası dediğimiz gibi 5 topla hareketlerde finalda öz kompozisiyasını nümayiş ettirir. Bolqarıstan komandası finalda hərəkətləri yerinə yetirir və qeyd edim ki, hər halda məndə belə bir təsəvvür yaranır ki, bu kompozisiya təsnifatdakından daha yaxşı alınır. Bəli, final mərhələsindəki çıxışları daha uğurlu alındı. Demək olar ki, burada mən elə bir böyük bir səhifə, xətaya rast gəlmədim. Bəli, köbut heç bir səhvləri olmadı, icra zamanıdır demək olar ki, çox az idi səhvləri. Yeva Emilova, Vanessa Emilova, iki bacı, Andra İvanova, Krasimira İvanova və Gabriela Peyeva. Bu idmançılar Bolqarıstan komandasının heyətinin üzvləridir və onların indi kompozisiyasından fragmentlərin təkrarını görürsünüz. İdmançılar topu bir an belə itirmədilər. Çox dəqiqliklə bir-birlərinə ötürürdülər. Və bu fragmentlərin təkrarında da biz bu məqamı görürük. Qeyd edim ki, belə bir kompozisiya ilə bəlkə də Bolqarıstan gimnastları ilk üçlüyə daxil ola bilərlər. Necə fikirləşirsiniz? Bəli, artıq iplə hərəkətlərdə ən yaxşı nəticəni göstərib Bolqarıstan komandası. Və üstəlik çox növçülükdə də ikinci yeri tuturlar və belə məlum olur ki, onlar birinci gün ərzində, yəni birinci gün ancaq gənclər arasında yarışlar keçirilir və bu turnirdə onlar 3 mükafat qazana bilərlər. Bilərlər, bəli. Bir daha hatırladım ki, Bolqarıstan komandası çox növçülükdə 59,25 balla ikinci yeri tuturlar. Onlar İsrail komandasından geri qaldılar. İsrailli gimnastları 61,6 bal qazandılar və bütün rəqiblərini qabaqladılar.
Ve indi Bulgaristan komandasının daha bir mükafat kazanacağını gözləmək olar. Ama elbette ki, biz sonraki kompozisiyalara da bakmalıyıq. Hələlik final grupunda Bulgaristan gimnastları hamıdan əvvəl meydana çıxıblar. Odur ki, növbəti çıxışlara bakmaq lazımdır. Hələ ki, Bulgaristan komandasının 5 topla hərəkətlərinə verilən qiymət elan olunmuyub. Və fragmentlərin təkrarını da görürsünüz ki, topun itirilməsi halları olmadı və idmançılar çox mükəmməl bir kompozisiya nümayiş etdirdilər. Və düşünürəm ki, Bulqaristan komandasının yaxın gələcəkdə bu idmançıları artıq böyüklərin turnirində də uğurla çıxış edə bilərlər. Yəni, Bulqaristan komandasının perspektivləri çox yaxşı görünür. Budur onlar, 32,1 bal. Bəlkə də bu birinci yeri tutan komandadır. Bugün üçün ən yüksək nəticədir, ən yüksək xal hələ ki indiyə qədər 31 xal həddi olmuşdu. Bəli.